Kafe Park və Ekonom Taksi Çətin Hədəf serialını təqdim edir. Sara. Bilmirəm. Atam nə işlər çevirirsə, məni girov götürmüşdülər. Narahat olma, qızım. Hər şey geridə qaldı. Atan da istəməzdi, bu işdə sənin başına gəlsin. Ana, çox yorğunam. Bu sözlərini eşitmək halında deyiləm. Bəxtin gətirdi. Daha doğrusu, bəxtimiz gətirdi. Nişangahı biraz da yuxarı tutsaydın, birinci qızım, sonra da mən bu dünyadan əlimizi üzmüşdük. Bilmirəm, baş kəsənsən, ət kəsənsən, ya nəsən. Amma bunu bilirəm ki, şeyxin sağ əlisən. Bizə lazımlı adamsan. Necədir? Söz və qulaq asırlar. Qızlar həmişə nazqoz edir. Amma düzələcək elə. Sənin kimlərin bəxti həmişə gətirir. Necədir bu sərçələr? Abdul, deyəsən bunu yaxşı əzişdirməmsiz. Üzü xoşuma gəlmir. Adamlarına tapşır. Saranı gözdən qaçırmasınlar. Nəsə problem var? Sən dediyim elə. Yaxşı. Fikrət, mənim işarəm olmadan heç bir addım atılmamalıdır. Cüzi bir səhvimiz həyatımız bahasına başa gələ bilər. Ona görə də diqqətli olmaq lazımdır. Necə istəyirsinizsə, elə də edək. Əsas odur ki, o əclafın dərsini verək. İndi isə gedin. Çamadanda sizə lazım olan hər şey var. Və mənim zəngimi gözləyin. Qəssabın adamları Cabbarın əlindədir. İndi də qəssab. Bilirdin, nəsə işlər çevirir. Deyəsən, Cabbarın köhnə şəriki Əlixanlı oğlunun üzünə düşüb.
dəli Cabbar da keçiribdir ora. Mən tanıdığım qəssab Cabbarın yanında çox qalmaz. Hazırlıqlarınızı görün. Sabah nə ilə üzləşəcəyik, heç özüm də bilmirəm. Fikrət, çamadanı da götür, sənə əmanət. Sabah gedəndə baxaq görək, nə edirik? Cabbar, hələ də bu işlərlə əl çəkməmsən? Bir qardaş kimi mən onsuz da köməkliyin dəymədi. Hələ əksinə, başıma gələnlər hamı sənin ucbatından oldu. Bu da mənə çox sağ olundu. Yadından çıxarma, onların üçü sənin qızlarındır. Mənim də qızımdır, amma ikizlərə həqiqəti deməyin vaxtı gəlib çatıbdır. Bu söhbəti bir daha açma. Vaxtı gələndə biləcəklər. Thank you.
Təcili olan tərk eləyin. Tələyə düşmüşük. 30 saniyə vaxtımız var. Vüqar, hazırlaş gedirik. Fikrəti görürsən? Yox. Yəqin bizi qoyub gedir. Fikrət ana. Qulaq asın. Nəriman adamları Fikrəti girov götürdülər. Maşınla apardılar. Necə yanı girov götürdülər? Bəlkə sən özün girov götürmək istəmsən. Ayxan. Biraz səbirli olun. Biz indi Fikrətin tapmağın yolunu fikirləşməliyik. Vüqar, sür getdik. Biz üçümüz bunu bacarmalıq. Lazım olsa, bundan da istifadə edərik. Sür. Ə, qəssa. Ölümün yaxınlaşır. Sənə qismət olsun. Hər kişiyə qismət olmur. Öz məzarında duru, kəlmə-i şəhadətini gətirsin. Lazım olanda heç belə danışmırsan. Sənə əziyyət verməkdən zövq alırsan. Ay. Abdul. Deyəsən bunlara şov göstərirsiniz. Səsləri uzaqdan eşidilir. Bilmirəm, boss. Başlarını itiriblər deyəsən. Hə, qəssab. Qəbrin xoşuva gəlir? Gəlir. Biraz dərin olsaydı, lap yaxşı olardı. Axşama şeyxlə görüşümüz var. Deyəsən, sən onu görəsi olmadın. Abdu. Əzrailə çox gözlətdirməyin.
Bastırın geçsin. Oldu boss. Bəs bunların neyini? Bunları hələ öldürmə. Qəssabın son nəfəsinə qədər görsünlər. Sonra bir-bir güllələ. Sən qal. Baxın, hamınız bu vəziyyətdə olacaqsınız. Bu da sizin qəssabınız. Qəssab belə ölməz. Alça. Sənin dilin yaman uzana ba. Qəssabın ölümünü izləyəndən sonra hamınıza bu ölümün həzini yaşadacam. Heç narahat olma. Nə baxsan, Fəridə, nə olub sənə? Nəsə bir təhər görünürsən. Yaxşı dər şey. Ayxan, bilirsən, heç bilmirəm necə deyim. Biz köçürük. Başa düşmədim. Hara köçürsüz? Niyə köçürsüz? Bizim məhlə xoşuza gəlmir? Bizim yox. Atamın xoşuna gəlmir. Hara köçəcəyimizsə, hələ sual altındadır. Bəlkə mən Kamran əminlə danışım, köçməyəsiz. Qəribə söz dedim valla. Deyəsən, heç atamı tanımırsan sən. Tanıyıram. Niyə tanımıram ki? Lap yaxşı tanıyıram. Həm də deyərəm ki, əskərliyə gedib gələndən sonra selçi gələrək. Ha, nə deyirsən? Necə məsləhətdir? Sən getsən, mən nə edərəm onda? Bilirsən ki, səni görməsəm, olmur.
Nəysə, buna bir şey fikirləşərik. Yeməyi. Yaxşı, keyfi pozma. Yeməyi bir. Nə oldu, niyə diyandıq? İtirdi onları. Lənətə gələsən. Sakitləş biraz Ayxan. Eduard, bax deyirəm sənə. Əgər biz satmışsansa, bunu bəri başdan dinə. Yoxsa bil ki, ilk atəş açacağım güllə sənə olacaq. Sür, başqa yolla gedək. Uzağa getməzlər. Sür, tez ol! Sür! Lənətə gələsən. Hesabdan bir xəbər var? Yox, hələ heç bir xəbər yoxdur. Əşi, qəssab elə asan yıxılan oğlan deyil. Canın qurtarar da əcafların əlindən. Mehman, qəssab orada tək deyil. Onların yanında 3 nəfər adamlarımız var. Qəssabın yanındakılar da heç özündən fərqlənmir. Maşallah bizim uşaqlar möhkəmdirlər. Cəhənnəmə salsan da sağ salamat qayıdarlar. Əşi, biz də boş oturan deyildik ki. Qalxın. Buyurun. Hazırlaşın. Axşama Dəli Cabbardan görüşümüz var. Hər kəs ayıq olsun. Ani bir səhv 4 nəfər adamımızın ölümünə səbəb ola bilər. Oldu. Əşrəf, adamları va tapşır. Restoran kənarından milçək uçmağa belə qoymasınlar. Nərim olcayım. Hə, qardaş. Başda. Tez olun. Nərman Bakıdadır. Məkan da bizi gözləyir. Şeyx, ayağıma dolaşanlar artır günü-gündən. Bu da onlardan biri. Tanımırsan onu? Yox, tanımıram. Xəbərsiz gəlmirsən. Xəbər eləsəydin, mən olan yerdə belə rahatçılıq olmazdı. Yox. Belələrin narahatlığı yox. Biraz baş ağrı verir. Yaxşı. Olsun. Onda gəl tanış olaq. Adın nədir, cəngavər? Cəngavər deməyim xətrinə dəyməsin. Dərman ayağına dolaşan cəngavər sayılır. Elə də çox vaxtım yoxdur. Sənə ən çoxu bir dəqiqə vaxt verə bilərəm. Fikirləş, sonra danış. Özdə çalış ki, mən sənə sual vermədən danışasan.
Vaxt getdi. Ha şeyh, de görüm işler necə gedir? Qardaş, işlər heç yolunda getmir. Niyə? Problem var? Dəli cab var. Bütün işlərimə mani olur. Qəssabla birlikdə 4 adamım onun əlindədir. Şeyh, əlxanı təmizlədin. Amma hələ də onun arxada bıraxdığı zirzibilləri təmizləyə bilmədin. Onun da ömrünün az qalıb. Bu yaxınlarda onu da əl eləyəcəm. Dayan. Mən səni haradansa tanıyıram. Ağıllı adamsan, xoşuma gəldin. 48-ci saniyədə ürəyin açıldı. Kamran. Kamran, əmi? Deməli, Əlixanı siz öldürmüşsünüz? Hə? Götürün onu. Bizə şahid lazım deyil. Qəssab, qəssab. Abdur. Bəlkə bunları öldürək, çıxaq gedək. Eşitmədin başına dedi. Qəssabın canı çıxana qədər bunları öldürməməliyik. Qəssabın canı iç canıdır. Görmüsən hələ də nəri deyir. Kəs səsini. Nə deyirəmsə, onu da elə.
мне пора. Что ж, хозяин, покидаю номера. Без работы ты не будешь никогда. Срок отбыл я, что ж, прощайте, кореша. Прощайте, кореша. Запахло весной, метелем отбоя. Хозяин седой, ворота открой. Запахло весной, боль снимет рукой. Знакомой тропой вернусь я домой. Cabbar da gəlib çıxmadı. Mən başa düşmürəm. Cabbar bu səsküylü yerə bizi niyə yığıb? Yəqin bacına qovuşduğuna görə barışıq elan eləmək istəyir. Uşaqlar, ayıl olun. Cabbardan nə desən gözləmək olar. Neçə saatdir bu anı gözləyirdim. Deyəsən vaxtımız çatıb. Birinci hansınızdan başlayayım? Bəlkə səndən başlayayım? Yoxsa səndən? Yox, deyəsən ən çox danışan sən idin. Səsimi bir dəfəlik kəsəcəm. Hələ bilmir kim kimin səsini kəsəcək. Sənin burada nə işin var? Vaxtımız azdır. Qəssabı qurtar. Getmək lazımdır. Tez olun. Thank you.
Qəssab! Dur geri! Nə olub burada? Bilmirəm. Deyəsən mənim... vurdular. Bəs səni burada niyə qoymuşam? Bir işi də axıra kimi yerinə yetirmirsiniz. Dur, tez ol! Qəssab! Ən azdanma, dur! Eybi yox, qəssab. Bu səfər əlimdən qaçdın. Yenə üzə gələcək. Gedirik. Şeyxin yanına. Şeyx sizi görsə sevinəcək. Vaska, сегодня в 22:00 в ресторане Шотпаку. Şeyx должен быть убит. Saat necədir? Saatına inirsən. Olmaya görüşüm var. Saat 11-in yarısıdır. Qəssab. Dəli Zabbar şeyxə görüşməyə deyil, tələ qurub. Şeyxi öldürmək istəyir. Bağlı nardan gəldi. Kim dedi bunu sənə? Bugün Cabbarın danışığını eşitdim. Saat 10-da Şotpaki restoranında. Hətta üstündən bir neçə dəqiqə keçib. Təcil ora getməliyik. Son zamanlar şeyxin heç bir işindən xəbərim olmur. Nəyəsə ki, uzaq deyil. Ora gedək. Ümid edək ki, tərs bir şey olmayıb. Ona tez satmalıyım. Narahat olma. Uzaq deyil. Tez satarım. Господа, я гость этого города. Я сам кавказец. Папа кавказец, мама молдаванка, наполовину болгарка. А я сам вырос в цыганской семье. Много лет назад, когда меня был 10, папка рассказывал про Баку. Солнечный Баку, Каспийское море, холодный ветер. Я был влюблен. Когда меня был 13, я потерял своего отца. Ну ничего страшного. Я выжил в этом жестоком мире. А моя мачка? Моя мачка меня никогда ненавидела. Она меня всегда звала противной рожей. Хотя это не так. Я хотел просто вам открыть свою душу. Я сам певец. Сочиняю свои песни. Я хочу для вас спеть свою песню. Конечно, если вы не против. O da gəh deyir Qafqazlıyan, gəh da deyir Siqan ailəsində böyümüşəm.
Bu heç özün tanımır. Kim gönderdi? Bilmirəm müəllim. Ana королевая король. Так она такая, я такой. Вот это печаль, вот это боль. Есть богатство, нету покой. У короля храброе сердце. Есть еще третья мадам.